Salam, hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Bəli, bu günləri C Liqada növbəti maraqlı qarşı durma Palmeiras komandası və onun rəqibi Dinamo Bakı komandası bu günləri maraqlı görüş olacaq, maraqlı oyun olacaq inşallah. İki komanda da, üç xala idealıdır bu günləri. İndi görək bu üç xala bu günləri kim yerlənəcək. Bak, yerimizi biz tutaq yavaş yavaş. Bəli, Dinamo Bakı komandası gördüyünüz kimi Dinamo Bakı komandası gördüyünüz kimi həmişəki adət sadiq qalaraq qırmızı geyimdədir və iki toxunuş oldu. Topu da qaytardılar rəqibə iki dəqiqələrdən. Bəli, adətən sadiq qalaraq qırmızı geyimdədir. Yes. 2 milyard dollar pul var onun içində. Bəli. Deməli Palmeiras komandası adətən sadiq qalaraq qara geyimdədir, bəli. İnşallah qara geyinib ağ günə çıxarlar bu günləri. Görək komandaların heyəti ilə bağlı bəzi məlumat verim. Bəli, 2 dəqiqələrdə Dinamo Bakı komandası gördüyünüz kimi hücumlar da keçirdir. İyi, nəyisə olacaq burada olmadı. Bəli, görək komanda demək Dinamo Bakı komandasında. Qapıda Azad. Möhtəşəm Azad, bəli, qapıdadır. Bu günləri qapını qoruyan tərəf. Hopa, hop, hop, qəşəng hərəkətlər, bəli, olmadı. Gördüyünüz kimi, bəli, iki dəqiqələrdən iki komanda da aman vermir, ikisi də hücumlarda keçirdir. Zərbə yox. Blokladılar sırazıcı. Avantaja verdi. Bəli, qapıda Azad müdafiədə. Müdafiədə bilinmir kimlər oynayır bu günləri. Zauru görürəm, bəli, Zauran Ruslan bu günləri müdafiədədir. Dinamo Bakı komandasında. Necə topada? İyi. Yox. Razı var, oteliyi vura bilmədi. Olan şeydir, həyatda fikir eləmə, Nicad yaxşı olacaq. Deməli. Bəli, müdafiə dedim, Ruslan və Zavur. Rasim, gənc kadro, Rasim, yox, Rasim zərbəsi. Vakəlləli girdi, alınmadı. İyi, vuracaq, yox, vuracaq, yox. Heç zat yox idi, durayağa. Qalx bir simişka çıtda qaydarsan. Bəli, hücumda da Rasimdir. Bugün də Rasim, Nəsib, bir də ki, Nicad. Komandanın kapitanı, bəli. Yəqin ki, birazdan gecikən oyuncular var komandada. Dinamo Bakı komandasında yəqin ki, birazdan gələcəklər. Ruslan, bəli, Palmeiras komandasında. Palmeiras komandasına bildiyiniz kimi. Heyət. Gol, bəli, iki dəqiqələrdən Rasim. Mükəmməl zərbə və mükəmməl bir gol. Gənc kadrodan gəldi, bravo. Bravo Rasim, bravo Dinamo Bakı, bəli. Mükəmməl zərbə, uzaq küncə və hesab açıldı 1-0. Hesab açıldı 1-0. Qolun müəllifi Rasim, bəli, Rasim. İyi. Bir daha Rasim, bir daha gol olmadı, yox. Palmeiras komandasında Vüqar qapıdadır və meydançada. Dediyim kimi, Palmeiras komandasında çox da oyuncu heyətdə. Ona görə də kontrada qalacaq, iki nəfər birdən çıxır. Basını versə, iyi. Ay. Nəyi vura bilmədin sən? Bugün onsuz avtobusda işləmir, çox güman ki, maşına buraxmayacaqlar, taksiyə buraxmayacaqlar bu oyuncunu. Zahur, sola verəli, Ruslan, ayda Ruslan gedir mərkəzə, Rasim. Rasim top bitirə bilər, top bitirmədi. Rasim, özü, Rasim baxır, zərbəsi, az qalaq olacaqdı. Və Zahur, narazıdır, Zahur deyir, mən narazıyam. Mən bura deyir, qaçmağa gəlmişəm, hərəkət eləməyə gəlmişəm, amma yox. Nicatın zərbəsi göylərə gedir.
Rəsul. Pasını verdi. Qəşək gedir özdə üzüntü, qəşək üzüntüdür. Pasını gedəcək, yenəcə olacaq burada. Yox, olmadı. Vaxtında belə azad çıxdı, kontrol elədi, qorxuzda üzüntünü və üzüntü qorxusundan bəli top edildi. Belə şeylər personal qapısılara xas bir şeydir. Nicat. Nicat gedir özü ya, yox. Qabağını qəşək kəsdilər və Rüqlöv qələdilər orada. Top stop oldu. Nəsib. Yax. Qəşək düşünülmüşdü, amma çox sürətliydi top. Nəsib əlini qaldırır, deyir. 5 barmağım var, gördüyün kimi əlimdə 5 barmağım var. Barba gedir bəyə, top hələ meydançıda top çıxmıyor, önəmək lazımdır. Rəsulun Dabanskoy bir pas, yox olmadı. Bir dənə Dabanskoy, Nicat. Nicat özü gedir, Nicat. Sağ cınaq, Ruslan, yox. Prostrel keçmədə gördüyünüz kimi. Bəlkə kimsə ki, formasını dəyişəcək. Kimdəsə rəng qarışdırır. Bəli, göy forma verildi oyuncuya, Messi'ya. Bəli, Messi bu günlər meydançada da. Niyə? Dəqiqəsin. Eybi yox. Heç nə, onun üstündə hadisələr başı heç nə olmayıbdır. Bir dənə qol of, təsə yox. Mən sənə deyəm, darası 5-ci dəqiqə gedir. Hələ adı 6 onda, hələ 6. Yo, hə yaz, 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 problem yox. Rasim, özür, nə pasıydı? Rasim, kosmik futbol oynayır yəqin ki, bəli, başqa planetdə bir oynayırlar. Matibə elədi, arxaya. Bəli, bu günlər Palmeiras 3 xal ideyalıdır. Konkret 3 xal aparmaq istəyir bu günləri. Rəqib də Dinamo Bakıdır, çox güclü rəqibdir. Görək bu günləri Palmeiras komandası nə edəcək. Bildiyiniz kimi Palmeiras'ın heyətində biraz problemləri oldu. Əsas heyət oyunlara gələ bilmədi. Və indi iyi Rəsul vuracaq. Oy, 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 oy. Rəsulun zərbəsi göylərə getdi. Bir daha Rəsul, bir daha Barba gedir bəli. Sol cinahda. Qəşəy azaddan bir save mən deyərdim hətta. Bəli, Rasim gedir, sürət yığır, Rasim gedir, vazda verdi. Oy, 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 qola bəli. Dubl, bəli, dubl, Rasimlə dubl gəli. Bravo, Rasim, bravo, bravo gənc kadro. Bəli, mükəmməl oynadı, mükəmməl bir. Bəli, iki dənə top vurub, boyunda maladis, maladis. Bravo, bravissimo, Rəsul. Özü gedir, barba gedir. Ruslan topladı. Mərkəzə Nəsim oldu. Nəsim Dabanskoy belə pas. Ruslan al. Şey oynadı burada. Rasim var, topu keçmədi. Texniki hərəkətlər. Birini keçdi, ikisini keçdi. Keçir, gedir. Nəsə olacaq burada, yox. Çox, hələ çox getdi deyir, hələ çox getdi deyir. Top çıxıb. Ruslan, sol cinaha. Qəşiş hərəkətlər. Fintdən Nicat gedir. Yox, Nicatın qabağı kəsildi. Bəli, Nicatın qabağını kəsdilər, gördüyünüz kimi. Nicat özü. Pasını verdi. İyi. Oy, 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 oy. Çox təhlükəlidir, çox təhlükəli momentlər. Qırğın gediyor. Həqiqətən də Palmeiras. Deyir ki, top bıraxmışıq, amma boş-boşuna bura gəlməmişik. Biz bugünlər ən azından bir xalan gedəcəyik. Nəsib. Dabanskoy bir pas. Oynamaq lazımdır. Rasim. Hamı əsəbidir, hamı Rasim əsəbidir. Belə Rasim pas vermirsən, nə məsələdir belə? Nəsib özü. İyi, pas keçmədi. Əli. Özü gedir, pasını verir, Rəsul. Texnar Rəsul topu saxlaya bilmədi, bu olan şeydir Rəsul. İstənilən texnar oyuncusa belə şeylər arda olur. Nəsib. Ruslan, sağcınaha, Rasimlə, Rasim gənc qadro gedir. Xətrik eləmək istəyirsən bugünlə Rasim. Dabanskoy verməz, iyi, qurban lazımdır. Qəşəy Vüqar, mükəmməl oynadı burada. Mükəmməl bir save gəldi Vüqardan, həqiqətən də. Komandanın kapitanı, yeni kapitanı bəli okka veriyor bugünləri. Bəli, yenə Vüqar, yenə də Vüqar.
Böyle bakışları ilə, böyle bakışları ilə topu çıxartdı. Şestiyen kapı pas olan gedəcəklər. Sonra tək deyə, oy qabanı 4-dən 13 birdən var. Tüm başı, Dinamo başı komandası qayıtdı. Nasim, Nasimlə. Top trildi. Təbədə yox. Bir nəfərlə var arkadaşlar da iyi vuracaq, buradan gol vuracaq, iyi yox. Gol, bəli, gol, mükəmməl bir gol. Bravo, bravo oyuncu, bravo və vəhşi bəli, canavar can. Bir, ha, bir top bıraxdılar, ha? 2-1. 2-1, ha? C liqasında uzun axıncı turda. Ha, 14 top. Almayırız, yes. Harun tanrı. Yaddaşın yaxşı, xoşum gəldi. Xoşum gəldi. Qapçıdan, qapçına qapçıdan. Yüqar profesionaldır. Nizad, mərkəzdən gedir özü. Sağızlantı kömək var, yox. Elmir, bəli, Elmir daxil oldu. Meydançıya gördüyünüz kimi. Kim əvəzlədir? Rasim əvəzlədir, Elmir. Uslan, Nəsib. Nəsib gedir, sağcına hav, Elmir, Elmir tixar oyuncudur. Bildiyiniz kimi, bir dəqiqə 5 nəfər alacaq, keçəcək. Qəşşəyə bir pas ola bilərdi, olmadı. Zaur. Bu günlər libero rol oynuyor, bəli, dilimdə dolaşdı. Qəşşəyə bir pas Nicata. İyi, Ruslan, Rusi. Qəşşəyə dərbə, yox. Vüqar yerində, bəli, Vüqar möhtəşəm oynadı burada. Bəli, baxışları ilə yenə də topu qoymadı, qapıdan keçsin, bu maladis. Mərkəzdə bəli 2-1-dir hesab. Gördüyünüz kimi Palmeiras komandası elə belə bu oyuna gəlməyibdi. Yəni konkret oynamağa gəlib, xalmağa gəlib. Elmir yox, keçə bilmədi. Bildiyiniz kimi Elmir Zülfüqar komandası kapitanıdır. Və Zülfüqar komandası A liqasında oynamaq, yəni hüququ əldə edib, yəni dostluq kubokunda. İyi. Heç olacaq burada yox, olmadı. Və dostluq kubokunda bir de üçüncü yere nail olup Zülfüqar da bir de İsma komandası. Ama İsma aynı B ligasında oynuyor. Ona göre de onlar A ligasında hoca oynamayacak. Keşey. İyi. Nizat olacak burada. Nizat pasını verdi. Keşey de bazı koy. Keşey bir de. Mükemmel. Bravo Yugar. Yugar bravo. Bravo alkışlar Yugar'a. Böyle Yugar mühteşem oynuyor. Ve top Zavur'dan çıkacak. Topu çıktı da. Bəli, amma Zülfüqar komandası A liqasında oynayacaq, ona görə də. Bəli. Hələ ki, mənim, belə deyək, yüngül var, üstünlük var Dinamo başı komandasında. Qəşə Damaskoya bir pas keçmədi. Nizad. Nəsib, qəşək. Oy, qola bax, qola. Möhtəşəm bir qol, bəli. Möhtəşəm bir gol Nəsibdən gəldi. Bravo Nəsib. 3-1 olur hesab, bəli. 3-1 olur. 2 top fərqi. 2 top fərqi qayıdır yerinə. Dinamo Bakı öndədir. Bəli, dediyim kimi Zülfüqar komandası A liqasında oynayacaq və onda da əlbəttə ki Elmir yaqın ki Elmir yaqın ki gedəcək Zülfüqarın A liqasında oynamağa. Solcuğun qəşək keçir özü, maladis. Elmir. Elmir gedəcək özü, gedir zərbəsi. Yox. Bəli, Vüqar yerində. Vüqar yerində müşək kimi. Canavar burada. Okka veriyorlar burada neysə. Pas keçmədi, Nəsib. Bəli, hələ ki 14-cü təxminən dəqiqə gedir oyunda. Hesab 3-1-dir. Dinamo Bakının xeyrinə. Bəli, qəşəy atakalar qurmaq istəyir Palmeiras komandası arxıya. Oynadılar. Belə bunun axırına olacaq. Üstül, üstül, bəli. Elmir gedir, Elmir özü. Texnik hərəkətlər və topu saxladı. Zaur. Zaur. Pasını verdi. İyi. Tamam, gələcək, yax. Bəli, Palmeiras komandası üstü, Palmeiras komandası maldis.
Ya Neftçili formasında olan kardeş geçenki oynuyor, hoşum geldi. Böyle 10'u götüren de pis oynamadılar. Sadece kamana şeklinde yakış oynamır falan biraz. Nasip. Vermeyir. Top tira bile. İyi. Tepede yol atar burada. Burada iyi. Ay. Hey, Azad. Maladeyiz. Bravo. Şu zərbe. Küncdən zərbe olacak. Mükemmel zərbe idi. Elmir'den geldi. Bravo Elmir. Bəli. Elmir. Kime? İyi. Ruslan Göylərə. Bəli, küncdən zərbə olacaq. Nicat, Padavacik elədi. Elmir, qəşək qəbul topu. Oy, xarroş. Texnik hərəkətlər. Topu saxlayın, başlayın. Topdan da 2 metrə verin. Və saxlayın, başlayın. Nədə sax? Bəli, hə. Füqar burada, hokka veriyor. Yes. Nicat. Nicat gedir qabağında oyunçu var yox. Qəşəy Allahdı. Ruslan. Görə bəli Vüqar burada mükəmməl oynadı. Vüqar həmişə kimi mükəmməl oynadı. Yenə baxışları ilə belə topu qapıdan yan keçirtdi. Və Həc Palmeiras komandası əlbəttə ki istəyir boşluqlar tapsın. Bir dəfə tapıblar boşluqlar. Ondan da istifadə elədilər. Qol oldu. İyi. Nəsə olacaq burada. İki nəfərdilər. Keçdi də. Qəşəyə də keçdi. Zərbəsi yox. Bu bacı zərbə idi. Bilinmədi. Amma nəysə. Çox təhlükəli idi. Altdan başladılar sırası. Nicat gediriyoruz yavaş yavaş. Qabağında. Bas keçdi. Ruslan. Elmir. Bəli pas. İyi qol olacaq. Bəli qol. Bravo gol bəli, bravo Nicat. Bravo Nicat, bravo gol bəli. Bravo Dinamo Bakı, 4-1 oldu hesab. 4-1, yəni 4-1 oldu hesab. Dinamo Bakı komandası önə keçir 3 topla. 3 topla önə keçir bugünkü oyunda. Bir top da vursalar, statistikaya uyğun olaraq UJ oyunun qalibi onlar olacaq. İndi görək də. Keçir. Keçdi də. İyi. Qoxaroş. Mükəmməl bir pas. Mükəmməl bir gol. Bravo. Bravo. Alqışlar. Həqiqətən də qəşə bir kombinasiya idi. Palmeiras bəli. Palmeiras tərəfindən yerinə yetirilən bəli. Qəşə sonluq bəli. Qəşə bir sonluq və hesab 4-2 olur. Hesab 4-2 olur. Hesab 4-2 olur. Nastroyk edəyək. Inter Zabrat bundan sonra Hyundai ilə oynayır canavarlarla. Qırğın oyun olacaq. Razimin oyunu. Oy. Bəli, bir nəfər adı boy. Bəli, bir nəfər snayper, bəli, el arasında Elmir, snayper Elmir deyirlər. El arasında snayper Elmir deyirlər. Bəli, ona görə də bəli, snayper Elmir deyirlər. Ona görə də haradan qoydu kimsə başına dəyəcək. Ya da ki yat qucaq olacaq ya da ki yat qucaq olacaq. Orxan səhv elədi. Orxan keçdi və basını verdi. Yox. Rasim. Texnar Rasim deyib. Bugünkü dən qol var bu oyunda. Nicat Rasim iyi. Oy xaroş. Perfecto. Bəli Vüqar mükəmməl oynadı burada. Mükəmməl bir seyf. Elmir, şişələr və ama bəli, yaxçı idi. Balikçiklər deyir, yaxçı idi. Fikir eləmə deyir. İyi. Şişə Vüqar, mükəmməl oynadı burada. Canavar kimi verir, qapçıyız. Həqiqətən də profesional. Vüqar kimi qapçıyız, tələm eləmələ gəlmir. Bəli, fikir adamı deyir. Neyir? Adamı qocaldır. Ona görə də fikir eləməyin. Qəşəyə bıraxdı. Gol və Rasim. Mükəmməl bir kombinasiyonu.
mükemmel bir gole geldi genç kadrodan. Bravo Rasim, hat-trick elədi bugünləri. Bravo, bravissimo, bəli. Bravo Rasim. Bəli, Dinamo Bakı komandası həqiqətən də bugünləri mükemmel oyun sərgiləyir gördüyünüz kimi. Nədər deyək, deyək ki, rəqib də imkan verir buna. 5-2 oldu, hesab 3 top fərqi. Hələ ki 3 top fərqi garant vermir qələbiyə. Ona görə də garant vermir qələbiyə, ona görə də hələ oynamaq lazımdır. Heçat yox idi, heçat yox idi, nə vardı ki orada? Rasim, Oka, hop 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 hərəkətlər. Nizad özü girdi, pasını verdi, qəşəb bir pas. Elmir qəşəb zərbə ama qoldu. Bəli, birinci time bitməyinə 4 dəqiqə təxminən vaxt qalıb, hesab 5-2-dir. 5-2. Səhv bir pas Rasim. Özü. Gol, bəli. Bəli, mükəmməl. Bugünləri Rasim Hoqqa veriyor. 4 topun müəllifidir. Poker elədi Rasim, bəli. Bugünləri bu gənc kadro, gənc kadro poker elədi. Bravo, bravo Rasim. Bəli, əsas heyətdə buraxmaqların səbəbi də buydu bugün Rasim'in. Rasim bugünlər hoqqa veriyor. Bəli, gənc kadro. 6-2 oldu hesab. Bu da o deməkdir ki, statistikaya görə bugünkü oyunun qalibi Dinamo Bakı olacaq. 99% əminliklə bunu deyə bilərik. Vüqar burada yaxşı oynadı. Bravo Vüqar. Elmir. Rasim. Qəşəb bir pas. Elmir. Oy, xoş. Vurmaq lazım idi. Bəli, vurmaq lazım idi deyir Rasim. Vaya vurdun, öldürdün, ağaçsın. İlham yox. İyi, Rasim. Rasim bugün hokka veriyor. Nizad. Nəsib. Sağcınan, Elmir. Bir baxı kimdə oynasın. Qəşəb verir pas. İyi. Ay, ay, ay. Rasim, Rasim biraz dəqiqliyi çatmadı burada. Əgər dəqiq olsaydı, yəqin ki, oyunda 5-ci topunda vurardı. Barba gelir, barba gelir. Qonşu, qonşu elədi. Bəli, Nəsibin qonşusuydu. Eləyən Nəsib görmədi dostlar. Azad başladı sırada tələsir. O iki komanda ilerlediğine göre. Bugün arı biraz hava bürküdü. Bir kürək vardı. Söldə yüngür var ama neyse bugün arı. İçeridə yaman bürküdü. Bilmem nerdivanın üstünde belə de yoksa olmayacak. Nizad başlayır. Qəşək kələliyə getdi. Elmir. Rasim qəşşan, Elmir, Elmir gidəcək özü. Texnik hərəkətlər yox, keçə bilmədi. Orxan bəli, topadı Orxan. Nəsib. Nəsib özü. Solcan, Elmir. Qəşşan, Rasim özü, Rasim özü gidəcək yox. Qabağını kəsdilər. Barba gedir, Məkildə Rəsul. Qəşşan. Nicat. İyi. Yox. Heç zatda yox idi burada. Bəli, hamı Rasim oyuncusudur. Rasim burada bugünləri. Texnar oyuncudur. Azad sol sınağına bələk sırası. Nəsibi qoşdular Nəsibdə. Elmiri. Elmiri yavaş yavaş piyada gedir öz üçün. Parkdadır. Strayta gəlir bugünlər Elmir. Səhv bir pas olan şeydir. Həyatdır. Fikir eləmə. Qəşəb bir pas bəli, kontrada qalıb üçün 3 nəfərə çıxılıb vurmaq lazımdır. Gol bəli. Mükəmməl bir gol. Qəşəb bir kombinasiyon, qəşəb bir kontrataka və Messi golü vurur bəli. Messi, bravo Messi. Bravo alqışlar Messiyə bu günləri.
çox əziyyət çəkir Palmeiras komandasına. Messi bu günləri maladis. Maladis Messi. Maladis Messi. Rasim. Rasim gedəcək. Rasim özü gedir. Özü gün pasını verdi. Sağ cinah. Hamı sağ cinahda. Güllə qurudur. Cəmaat heç kim yoxdur da. Bəli, Neftçini. Nicat, altı başlayır yavaş yavaş. Tamim bitməyinə bir şey qalmayıb. Yəqin ki, son hücum olacaq. Bilmirəm, dəqiq hakimliyə satırıq mı, yoxsa yox. Belə oyunda güclü pauzalarda yox idi heç. Qəşəb bir pas olmadı. Messi bura barbə gedir. Bəli, birinci tamim bitdi. Bir dəqiqə fasilədən sonra yenə birlikdəyik. Like verin, paylaşın. Like verin, paylaşın. Kanalı dəyişməyin. Biz birlikdə olacağıq. Dostluq Liqasıdır. Bura maraqlıdır. Bəli, hörmətli izləyicilər, kanalımızın abunəçiləri, birazdan ikinci hissə başlayacaq bu möhtəşəm oyunda. İnspektor az danış, xahiş edirəm, gəl otur yerində. Bəli, başlayaq biz oyunumuzu. İkinci taymı və fit verək, başlayaq. Qala, fit verin, başlayaq. Get yeri və, get yeri və. Nə məsələdir? Mən işimdəyəm, problem yoxdur, işimdəyəm. Başlat. Bəli, fit ver başlasınlar. Bəli, fit verir də Rəsso, Gentleman's Koy, bir pas rəqibə. Tam alqışlayır, bəli, nə alqışlayır, bilmirəm, alqışlayıram alma. Bəli, Palmeiras ikinci taymdan sonra 3 top geridədir. Amma Palmeiras bugünləri deyib ki, mən xalsız getməyəcəm, görək. Ruqar deyib bu günləri biz Dinamo başını məğlub etməsək də ən azdan bir xalamalıyıq. Ruslan, qəşəb bir pas keçmədi. Nefti, Nefti özü pasını verdi. Qaragemli oğlan, Qaragemli oğlan cib elədi, iyi. Out olacaq. Bəli, Palmeiras komandası gördüyünüz kimi çox əzimkar komandadır. Qaşşay, az qala burada. Azad qol bıraxmışdı, az qala azad deyəmək yorğunam bu günləri ola bilsin elə. Komanda uduzdu bana görə. Çox yorulmuşam. Qəşəy, Messi özü yox, Messi yox, Messi. Messi topadı, Messi gedir basını verdi, Nefçiyə, Nefçi. Qəşəy, zərbə əmək yox. Bu da boyulacaq. Bəli, Azad da yorğundur bu günlə, yaman yorğun gələb oyuna. Messi gedir. Messi özü. Göylərə vurdu. Nicat topu qəbul edə bilmədi. Burada qara geyimli oğlan, qəşəy. Topu saxladı, maladır, bravo, qəşəy saxladı. Arxaya daşıdı ki. Qəşəy pas Rəsul. Rəsul texniki hərəkətlər, bəli. Gözəl şəkmiş Orxan üzüntüdür. Nici gedir özü. Bas geçmədi. Top dirildi, bəli, iki nəfər bas vermək lazımdır, qaça bas verdi. Messi, dönsə vuracaq. Bəli, mükəmməl, bəli, Messi-dən. Bravo, Messi, bravo. Palmeiras ikinci taym başlayan kimi artırıb Messi. Messi baxır, pasını verir Rəsula. Out. Messi gedir, sürət yığacaq, iyi. Püstür. Ruslan burada birinci olacaq, Ruslan da gedir yavaş-yavaş özü. Qəşəz, aşşidik, oynadı burada. Rəsul, iyi, Stenka bir pas. Oy, xar, nə oldu, gol deyildi. Bəli, gol deyildi, 2 metrədən bəli Ruslan qeyd edildi. Nicat, top keçmədi. Bəli, Palmeiras komandası ikinci hissədə hoqqa veriyor Palmeiras komandası. Bəli, deyəsən, fasilə, düşüb komandaya, fasilə mənim başda işləyib komandaya. Elmir, top saxlaya bilmədi, Messi. Messi keçəmədi Elmir, Elmir özü. Texniki hərəkətlər. Arxaya oynadı, Orxan, niyə yox? Ruslan, baxın, kimdə oynasın, heç kim yoxdur yaxında. Top dirildi Ruslan, iyi, Rəsul. Neftçi özü, Neftçi yedir özü, Neftçi.
Nefti. Texniki hərəkətlər. Baxın kim var? 3 nəfərdən qabağını kəsir. Kimə verdi pası bilinmədi. Ruslan. Ruslan. Solca Helmir qoşdu. Top dirildi Messi. Messi pasını verdi. Rəsul iyi. Oy oy oy. Az qala, az qala bəli. Gol olacaq amma olmadı. Azad. Qapıdan başlayır sıra. Elmir gördü Elmir özü. Solcudan gəlir sürət yığacaq özü. İyi yox. Topu çıxdı Elmirdən. Messi yaxşı oynadı burada. Vüqar sırada başlayır. Gözləməyə fikir yoxdur. Solca Rəsul bəy. Texnar Rəsul yavaş yavaş gedir. Qəşəklə bir pas. Messi topu saxlaya bilmədi. Oy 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 az qaldı. Az qala, az qala. Rəsul, bravo Rəsul. Eh, səhv bir pas. Bəli, Palmeiras komandası qızışıq, qızışıq. İkinci hissədə konkret qızışıq. Elmir özü. İyi, Vüqar. Götür əlimə, qorxma. Pas deyil o. Pas, pas deyildi. O masaydı, pas deyildi. Onu götürmək olar. Masa onda götürmək olur. Nefti. Ya şişeye geçsin. Neşe teknik hareketler kara giyimli olandan. Kara giyimli olan dedim yazma kara giyimli. İnsanlar düştü kuna var. Kara giyimli. Oğlanlar da kara giyimli insanlardı. Messi diagonal bir ötürme. Kime? Hiç kim yoktu burada. Şu anda burada Messi. Ruslan gelir. Sol cinahla özü. Basın da verdiğin oldu burada. Vüqar başlayacak da kapıdan sırası da. Bəli, Kulaşniki sonu ki. Beyin söndü burada qabağa. Zavu. Zavr özü zərbəsi Vüqar yerində. Azad ilə gəlsə hərəkət. Bəli, hamı deyir qovurmaq istəyir. Deyir, nə məsələ, niyə hamı qovurmaq istəyir ki? Az qayıya, iyi. Qəşəy Zakitnik, bravo. Möhtəşəm də bir pas, Rəsul. Əlaçı, iyi. Nefti. Out. Oy, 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 oy. Az qala Rəsul burada. Qol vuracaqdı. Elmir gedir yavaş yavaş. Öz xodu ilə. Elmir. Yox, top keçmədi. Kim var burada Rəsul? Gəldi də, qəşəy çatdı da. Bəli, topu mənə dəydi. Nefti. Nefti, bəli, bari bari üstünə birdən qabağına. Ruslan gedir, bəli, tələsmir Ruslan. Sağca Elmir gördü, Elmir baxır. Yox, top keçmədi. Qondada qalacaq, qara gemli olan gedəcək. Qara gemli olan gedir, gedir, qara gemli olan gedir. Pasını vermək lazımdır, pas vermək lazımdır. Pas da verir, çox gecikdirdi, bəli, çox gecikdirdi. Vüqar burada birinci olacaq. Aşağı Messi. Messi gedir, Messi özü. Messi. Qəşəy bir pas. Qol çıxmayıb oynamaq lazımdır. Al. Bəli, hər bir yerdə barba gedir. Bəli, bu günləri hamı Dinamo Bakının yüngül qələbəsindir. Proqnozlaşdırırdı, amma gördüyünüz kimi elə deyil. Nicat. Bəli. Olar, olar, oynayır, olar. Sürət yığır, yavaş-yavaş gedir özü. Nəsi, mükəmməl, iyi.
Kırtırıldı. Yaşa bir pas Rasul. Senka iyi. Vurmak lazımdı. İyi. Ne olacak burada? Vurmak lazımdı. Ve time out götürür Dinamo Bakı komandası. Dinamo Bakı komandası time out götürür. Ve narazıdır Nizat. Neyse bu oyunu şıklandırmadır bir zayıf burada. Halbuki stadyonda şık yanmayında biraz bakanlı olur. Çekişte yani. Sırf çekişte. Böyle oyuncular için normaldir. Böyle mükemmel oyun gelir. Yüqar bu günleri möhtəşəmdir böyle bu kapısı. Hakikaten de perfekto, super oyun sergiliyir. Gördüğünüz gibi. Mükemmel böyle, mükemmel oyun sergiler Yüqar. Bravo Yüqar, bravo. Geçek komandadır böyle, Palmeiras. İndi her bir komanda ulduzlarla ibaret olmamalıdır. En son ki kabada şekilde yakışırlar. Bu kaşığı 10 gelir açığı. Açığı kaşığı 10 gelir. Palmeiras yani mükemmel. Səhv bir pas. Yox top keçdi Elmir'e. Demir özü. Merkezde Eriz. Rasim. Kaşığı bir pas. Messi burada kaşığı yönelir. Nizat. Uslan'la bıraktı. Hazat. Solcuna Nicat. Nicat gedir yavaş yavaş özü. Sakin. Rahat olun, fikir eləmin, yaxşı olacaq her şey. Messi böyle, bir var, əzizlər bu da. Qaşaya da keçdi özü, yox. Burada qaşaya topa getdi, Nəsib. Nəsib özü, taban su koyu, pas, Razim özü, baxın. Batibə. Oy. Oy Rasim. Okka veriyor Rasim bugünleri. 4 topu müəllifi deyim. 5 top vurmak istiyor. Ağlar ağır. Elmir böyle keçdi. İkisi birden keçdi Elmir'i. Oy. Kaşan oynamıştı bravo Elmir. Üstü ölsen. Kurtulamam sana yakışsan. Ha? Yani Elmir topladı. Oy Xarroş. Teknik hareketler. Herkese. Trildi. Nizat gelecek özü. Pasını verdi. İrasim. Oy. Mükemmel bir gol böyle. Mükemmel bir gol. Nizat'dan geldi. Bravo Nizat. Bravo bravissimo. Böyle alkışta geçek kombinasiydi. Rasim mükemmel bir pas verdi. Mükemmel bir pas geldi Rasim'den ve mükemmel bir gol Nizat'dan. Bravo. Bravo bravissimo. Bravo. Böyle 7-3 oldu. Hesab yine 4 topa kalktı fark. Ruslan. Köşe Messi. Oy. Bir anda burada nerede bana eğilir. Nizat. Herkese Rasim. Rasim özü. Messi girecek. Messi özü. Ruslan yaxşı oynadı burada. Köşe Ruslan. Ruslan.
Uzaq gedir özü. Sürət yığır. Qəşəb bir pas. Bəli, Rasim az qala burada 5-ci qolunu vuracaqdı amma Barba gedir bəli, Barba. Bir anlıq Nidar Zümeyniyev baş verdi. Ruslan birinci olsa böyle azadlamalı. Azad. Sıralı sağcına Halmir. Elmir özü gelir. Basını verir Rasim'e kaşa bir attı. İyi. Ay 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 ay. Kontratakadı. Çünkü yediler. Nicat. İyi Rasim. Tələsir, tələsir Rasim. Danışmaq lazımdır belə də hakim. Kapçədə danışmaq lazımdır bura. Şözər bə bravo. Qapçı mütləşək danışmalıdır ki, oyunçular da bilsin toxubinci kim çıxacaq. Ruslan, bu oyun yaman büyükü deyil. Belmir, Belmir bezdi, sağda, sağ cinahda top ala bilmədi, getdi sola. Nicat. Tabansız qoy bir pas, nəsib keçmədi. Nəhayət ki, arxanı yandırdılar və bura işıqlandı. Messi. Köşe zərbə az qala burada azad qol buraxacaqdı. Amma yorğunluq hiss olunur belə azadda yorğunluq hiss olunur ki bu günləri yaman yorğundur qapçı. Yəqin ki çıxamaz qubit desən boşaldı. Ara azad işdiyimə görə belə çıxamaz qubit. Çıxamaz qubit belə boşaldı. Amma gördə yazıq yorğundur bu günləri. Bilmiyorum çıkamaz Kubik boşalıp yoksa iki iyi çıkamaz Kubik boşalıp yoksa iki bozkı pive boşalıp hansızdı dəqiq bilmiyorum ama ikisinde de yorgundu fark yok oy da konkret Elmir Qapçını öldürmek istiyor ben bile başa düştüm ki bu zərbədən Elmir Qapçını öldürmek istiyor ayaklar birini atış etkiledi söndürdü Rubelnikdən indi Qapçını da sen öldürmek istiyor. Emir konkret deyib ki, mən bugün qapçını söndürəcəm Rubelnikdən. Yalnız zərbələr onu göstərir. Messi. Kaşay. Uy, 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 uy. Hokka veriyorlar. Ha, Palmeiras. Yəni, olsun ki, yedi top bırakmışıq. Yəx. Ne yapışı onu? Zor. Ben daha bilmiyorum. Neftçi başlayacak. Arxıya. Bəli. Burada bir xəsiyyət var oynayan oyuncularda həmişə. Oynayan ayağı həmişə çirmiyirlər yuxarı bəli. Salamat şortik giyinməkdir qardaş. Salamat şortik giyinməkdir. Şortik giyin heç Spartakın ayağında yuxarı çirməmə. Ən salamat olur. Oy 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 oy. Elmir dedilər, vur Elmir yazığı gəldi qapçıya. Görək nə qaracaq, gedir özü. Ox, bu az qola. Elmirin əyağına aparmışlar. Texnik hərəkətlər belə Neftçidən. Qaşay, mükəmməl skoy bir hərəkət. Orxan yaxşı, Ruslan gedəcək. Ruslan. İyi, öldürəcək qapçını. Yox.
Oy, ay, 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 ay. 3-ün 2-yə verək. Qəşəng bir kombinasiya ola bilər. Tələsdi, tələsdi. Top çıxmamaq lazımdır. İndi 4-ün 2-yə çıxırlar belə. Oy, ay, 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 ay. Bəli, vaxt itirildi. Nəsib. Nicat. Hapsi yerində bəli. İyi, Messi gidecek, Messi gidecek, Messi gidecek, iyi Messi. Ya, bugün de Messi aktifdi, çok aktif oynuyor, bugün de maldeyiz. Orhan gelir. Orhan gelir, Orhan niye sözünü tirir arada. Nicat, sol cinaha. Elmir. Otrelli. Bavaria gidiyor, Bavaria özü. Bavaria bazını verdi, Neftçiye. Yox. Qara gemli oğlan iyi, ara, yox, heç kim yoxdur. Elmir. Ha? Jean-Claude Van Damme. Vüqar. Qəşəng Vüqar, bravo. İyi, Elmir. Mükəmməl Vüqar canavar. Bravo, bəli. Jean-Claude Vüqar, bəli, Jean-Claude Vüqar. Mükəmməl oynadı burada Jean-Claude Vüqar. İyi. Boş qapı. Gol. Bəli, gol. Bravo. Qəşəng kombinasiyon idi. Qəşəng kombinasiyon idi Nicat, bəli, komandan kapitanı Nicat bəy. Golunu vurdu, bravo Nici. Bravo. Möhtəşəm bir gol. Deməzdim buna mən. Yaxşı gol idi, üstü öl. Bəli, oyunu bitməyə təxminən 5 dəqiqə vaxt qalır. Hesab. Gördüyünüz kimi 8-3-dü, 5-dü fərqi var. Yasul və şikayet yoxlar, hərəkət. Maladez da Bansko bir pas. Arxıya. Qaşa, elası. Yox, olmadı. Nəsib. Nəsib özü. Aslını verdi. Nicat. Yuqarı yerində vaxtında çıxdı. Oy, krasavçik. Maladis, Elmir, bravo. Əla zərbə idi. Yaşa düşünmüşdü 9-luğa bəli. Top gedəcəkdi, amma olmadı. Qoşəvi, Patrasol, yox. Topa yerlənə bilmədi. Nicat. Nəsib. Nəsib gedir yavaş-yavaş. Pas keçmədi. Bir daha Nəsib. Orxan. Bir daha Nəsib. Zaur. Qarat efəndi bəli. Əsət qeyd edəydi. Qəşəy. Ay, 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 qəşəy düşünülmüşdü. Neftçi. Qəşəy zərbə, amma qol deyil. Qol deyil. Azad başladı sırazda. Elmir, özü gedir, sürət yığır. Pasını verdi. Qəşəy, düşünülmüşdü, amma keçmədi pas. Zaur, necə ilə? Bir daha, bir daha, yox. Az qala yıxılmışdı. Elmir, özü. İyi, iyi, kim var? Heç kim. Heç kim yox idi burada. Out. Nəsib. Elmir. Elmir gedir. Şəbəy patlası bəsib. İyi, mərkəzdə vurmaq lazımdır.
O boş kapıdır da, gol. Bravo. Nihayet ki Elmir boş kapıya vura bildi. Bravo Elmir. Bravo. Nihayet ki boş kapını görə bildin. Maladis. 9 sonra hesab 6 top fərqi. 6 top fərqi, bəli. Gəlin oyun başlayır. Qardaş gecikəsiz, meydançaya 4 nəfər çıxarsın, nə dedim? Gol, bəli, bravo, bravo. Bravissimo, Rasim. 5-5. Pentatrik, bəli, 5 top vurdu bu oyun oyunda, Rasim. Bravo, Rasim, bravo, bravissimo. Əlaçı, əlaçı. Əlaçı. Bəli, nəsib deyir, qəşəng oğlandır deyir, hörmətli oğlandır deyir. Hamı deyir, qəşəksən, məşəksən. Nəhayət ki, bəli, Rəsul. Onu vurdu, bravo Rəsul. Bravo. Rəsul, bravo Rəsul. Deməli, hesab 14 olur. Nə? 14, bəli, 14. 14. Hesab 14 olur. 6 top fərqi var. 6 top fərqi var. Əlbəttə ki, bu günləri 3 xalını alacaq Dinamo Bakı. Amma hansı hesab olacaq, dəqiq biləcəyik. Az qalıb, az qalıb fit veriləcək. Az qalıb fit veriləcək. Özü ikinci hissəndə sonları da time bitmək üzrədir. Messi, Messi gedir özü, Messi, Messi. Ay, yıxıldı Messi, özündən yıxıldı. Nəsib gedir, pasını verdirmir, Elmir özü baxır, kimi də oynayacaq. Elmir çəkədə vura, vura bilər, buradan iyi, Dalin küncə, Dalin küncə vura bilər. Ay, ay, ay. Çox gözlədi, Nizad. Oy, oy, oy. Yüksək səviyyəli ustalıq, bəli. Yüksək səviyyəli ustalıq. Mükəmməl, mükəmməl bir gol Elmirdən, bəli, bravo Elmir. Bravo, bravissimo. Siz də sağ olun, öpürəm sizi. Bəli, mükəmməl bir oyun oldu. Təbrik edirik, təbrik edirik, əlbəttə ki Dinamo Bakı komandasıncı dəqiqə, Dinamo Bakı komandası. Təbrik edirik bu qələbə ilə. Möhtəşəm oynadılar. Palmeiras komandasında göstərilən oyuna görə təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar, uğurlar arzulayırıq növbəti oyunlarda. Gələn görüşlərə dək, like verin, paylaşın, uğurlar sizə, elə bizə də. Sağ olun, sağlıqla qalın.